İmam Hüseyin Əleyhisselam deyir ki, bəli, siz müasirləşmişsiniz. Müasir olmuşsunuz. Düzdür, İslam inkişaf eləməlidir. Cəddimdən üzü bu yana bir 50 il keçib, bəli, siz müasir olmuşsunuz, ancaq batilə doğru. Haqqa doğru yox. Haqda inkişaf eləyib, rüşd eləməmişsiniz, mənəviyyatınız zəngin olmayıb. Zamanı ilə ola bilər, ayaqlaşmışsınız, müasir o deməkdir, yəni əsr sözündəndir də. Əsrlə, zamanı ilə ayaqlaşa bilərsiniz. Amma ruhunuz böyümədi, ruhunuz gedi-gedə kiçilir. Bu vəziyyətdəsiniz. Ona görə Kərbəla çölündə gəldi, haqla batili üz-üzə qoydu. Ona görə yol boyuycan cəmaata deyirdi ki, beyət götürüldü boynumuzdan, çıxın gedin azadsız. Bütün yol boyu bunu deyirdi. Başqalarına deyir ki, bizə kömək eləmək istəyən var gəlsin, amma beyət götürülür. Heç kəsdən buna görə sorğu-sual yoxdur. Qədirxumla Kərbəlanın fərqi budur ya. Böyük kişinin sözü deyir bu ya. Deyir ki, Qədirxumla Kərbəlanın fərqi bu idi ki, Qədirxumda hamı beyət elədi, heç kəs vəfa eləmədi. Kərbəlada əksinə beyət götürüldü, amma qalanlar hamısı vəfalı oldu. Bütün yol boyu deyir ki, beyət götürülüb boynumuzdan, tərk eləyib getsöz, günahımız yoxdur. Amma kömək eləmək istəyən varsa, gəlsin, qapılar açıqdır. Bunları yol boyu adamlarını təmizləyirdi ki, Aşura günü haqla batil təmiz haqla, təmiz batil olsun.